Bu gün Azərbaycan ədəbiyyatı üçün, Azərbaycan mədəniyyəti üçün olduqca müstəsna bir gündür. Aylardır ki, biz Musa Yaqubgilə gəlmək istəyirik. Bu gün təsadüf elədi ki, Musa Yaquba həm də cənab prezident İlham Əliyev tərəfindən xalq şairi adı verildi. Doğrudan da biz bilməzdik ki, bura gəlməyimiz bir bayram olacaq. Taleyimin yadda qalan hadisəsi kimi həmişə xatırlayacağım ki, Musa Yaquba bu müjdəli xəbəri məhz burada mən verdim. Musa Yaqub təbiətin özü kimidir və hesab edirəm ki, Musa Yaqub Azərbaycan ədəbiyyatına ən az impuls verən şairlərdən biridir. O mənada ən az impuls verən ki, Musa Yaquba bənzəmək, onun kimi yazmaq, onun dəstxətti ilə getmək mümkünsüzdür. Eyncə ki, təbiəti təkrarlamaq mümkünsüzdür. Məsələn, təbiətə biz baxırıq, heyran oluruq. Ağacların çiçək açmasına, güllərin çiçək açmasına, yağışın yağmasına və s. Bu, Musa Yaqub yaradıcılığına da xas bir əlamətdir. Yəni, biz ağaclara baxırıq, amma ağac kimi çiçək aça bilmərik. Yağışın möhtəşəmliyinə baxırıq, amma yağış olub yağa bilmərik. Musa Yaqub da elə yazıb ki, elə yaradıb ki, doğrudan da onu təkrarlamaq sadəcə mümkün deyil. Mən sənin yolunda can çürütmüşəm. Ömür əritmişəm, dərd üyütmüşəm. Heç zaman açılıb deyilməz olan gizli bir məhəbbət əzabı altda könlüm viran qalıb, güllərim həşəm. Mən səndən gül əkib, xəzan dərmişəm. Sən başqa sevdada, başqa hədəfdə məni sındırırdın, məni əyirdin. Məni qar tutanda quzey tərəfdə, sən güney tərəfdə çiçəkləyirdin. Bar yadında mı o quzey, güney? Səndə qəhqəhələr, məndə lal giley. O qış mənimkiydi, o yaz səninki. Mənim qanadımla pərvaz səninki. Sən göydə nənəsi aşiq izləyən, dəryadan ağatlı oğlan gözləyən, İlahi məhəbbət soraqlarında, qanadın pərvanə çıraqlarında, aşırdı, daşırdı meydan şuxluğun, sənin şuxluğunda mənim yoxluğum. Ona sevda idi, ona iş idi, elə bil taleyin sifarişi idi. Sənə eşqdən çələng hörməliyənmiş, qarşında qul işi görməliyənmiş, gözünün qarası sürməsi məndən, gözümün yaşını qaraltdı dəndən. Bir nişan qalıb mı o sürmələrdən, saçına hördüyüm o hörmələrdən? Hara uçub getdi pərvanələrin? Mən o eşq yolunda yıxılan, duran, demirəm o tezdir, demirəm bu gec. Həsrətim üstündə ey həyat quran, evin zəlzələdən titriyirmi heç? Səndə pay qalıbmı o əzabımdan, şiir dəftərimdən, qəm kitabımdan? Heyf, gül üstündə möhürə dönmüş, köz olub yapışan dodaq yerinə, heyf, kösövləri kömürə dönmüş, daşları qaralmış ocaq yerinə. Daha o ocaqlar bizimki deyil, közərən dodaqlar bizimki deyil. Dahi Nizami Gəncəvi deyirdi ki, çoxdur uzunumuz, enimiz ancaq, getməz xəyalımız dünyadan uzaq. Bu misraların məğzi ondan ibarət idi ki, biz nə qədər böyüyürüksə böyüyək, ağlımız, zəkamız hər nə qədər artırsa artsın, bizim düşüncə tərzimiz dünyanın çərçivələrindən kənara çıxmır. Yəni, insanın məhdud bir varlıq olmasını göstərirdi. Amma bu misralarda başqa bir hikmət də ondan ibarətdir ki, insan öz təsəvvüründəki dünya ilə başqa bir dünyanı həmişə eyniləşdirməyə çalışır. Musa Yaqubun şeirlərindəki təbiəti gördükdə biz onu yalnız və yalnız cənnətə bənzədə bilərik. Çünki həmin cənnət dini kitablardan, ayrı-ayrı mənbələrdən bizə məlum olan cənnətdir. Musa Yaqub da təsəvvüründəki cənnəti
öz şeirlərinə gətirə bilib. Onun ilk gənclik illərindən qiymətləndirilən əsas cəhətlərindən biri də öz yurduna, torpağına bağlılığı idi. Məmməd Rahim Musa Yaqubun əsərlərinin çapına kömək eləməklə yanaşı onun haqqında yazmışdı da və həmin yazının məğzi bundan ibarət idi ki, Musa Yaqub öz vətəninə, elinə bağlı bir insandı və o göstərirdi ki, o dövrdə bir neçə şeiri çap olunan kimi paytaxta qaçan şairlərdən fərqli olaraq Musa Yaqub öz yerinə, torpağına bağlı bir insan idi. Və nə yaxşı ki, Musa Yaqub doğrudan da öz yerinə, torpağına, doğulduğu Buynuz kəndinə sadiq qaldı ki, o təbiəti bu dərəcədə sevə bildi. Deməli, Məmməd Rahim Müşfiqin əleyhinə olan yazılarının birində Müşfiqin duyğu yarpaqları şeirindən misal gətirirdi. Deyirdi ki, orada bir nümunə var. O nümunə belədir ki, bir üzüm sarıdır, bir üzüm qara. Bunu nümunə gətirməklə qeyd eləyirdi ki, Müşfiq bunu deməklə əslində öz ikiyüzlülüyünü göstərmək istəyir. Amma Məmməd Rahim eyni zamanda xoş əməli ilə də ədəbiyyat tarixində qaldı. Məmməd Rahim belə bir yazı yazsa da, illər keçəndən sonra Musa Yaqubu ədəbiyyata təqdim eləmişdi. Yəni, istənilən insanın həyatında gördüyü yaxşı işlər də olur, pis işlər də olur və insan əslində öz yaxşılıqlarının və pisliklərinin cəmindən ibarətdir. Quran-ı Kərimin Ət-Tur surəsində belə bir maraqlı fikir var. Hər kəs öz əməlinin girovudur. Bu məntiqlə insanların etdiklərini çox analiz eləmək, onları öz düşüncəmizə görə yozmaq əslində yersizdir. İnsanların elədiklərinə yaxşısı ilə, pisi ilə bərabər qiymət verməyi bacarmalıyıq. Bir payız gününün bata-bata idi. Atam birdən düşdü yorğan döşəyə. Bəlkə də ölümün zarafatı idi. Gördü ki, fürsətdir, saldı gerçəyə. Yerin qarğışı idi, göyün qarğışı. Tərs kimi tökürdü payız yağışı. Tərs kimi kalxozun ağyalatını sədirdən izn alıb gec tapa bildim. Ağyalın başına salıb çatını noxtasız nə qova, nə çapa bildim. Tərs kimi ağyalı alıqlamağı hələ bacarmırdım. Uşaqdım axı. Mən başqa haydaydım, at başqa kevdə. Çatdım qonşu kəndə ilkindi çağı. Fəlşər Soltanəli yox idi evdə. Tərs kimi başkənddən gəldi sorağı. Bu tərslik gönlümə elə deydi ki, bütün varlığımı yandırdı bənd-bənd. Fəlşər Soltanəli neyniyəydi ki, onun kinəsinə baxırdı beş kənd. Tərs kimi gözlədim, gəlib çıxmadı. Ağyala bir çubuq çalıb gedəydik. Məni də tərkinə alıb gedəydik. Dedilər, Felşerdə qalıb o tayda. Tərs kimi göy çayda coşmuşdu yaman. Tərs kimi ağyal da büdürədi çayda. Daha özgə yerə qalmadı güman. Axır ki, kör peşman qayıtdım geri. Gördüm, atamın da dəyişib halı. Bir kinədən ötürü gəzdi evləri, sonra gəlib çıxdı, müəllim alı. O da dedi görək, bu nə azardı. İbn Sinadan da bilmirdi biraz. Kənddə o tanıyan bir qoca vardı, tərs kimi ölmüşdü. O da keçən yaz. Durub yalvarırdıq biz də ölümə. Tərs kimi yol tapıb iz bilməmişik. Bir təbib əlində heç nə imiş demə atamı sağaltmaq. Biz bilməmişik. Sən demə Bakı var, Moskva varmış. Sən demə dünyada ölü dirildən min bir dərd yanında min dava varmış. Sən demə şipşirin dillər də varmış. Sən demə şəfalı əllər də varmış. Tərs kimi o əllər bizim deyildi. O əllər heç bizə yetən deyildi. Durub yalvarırdıq biz də ölümə. Bu zaval dərmansız ötən deyildi. Tərs kimi yaman gec kəsdi o yağış. Göy çayda gec yatıb gec aram oldu. Fəlşər Soltanəli gəlib çıxmamış. Deyəsən vaxt keçib, gün tamam oldu. O da
gec gəlib, gec çata bildi. Kinədən saralmış barmaqları ilə atamın nəbzini gec tuta bildi. Ümid gecikdisə, əcəl tələsdi. Tərs kimi o payız yerləri əsdi, tərs kimi qəfləti lap birdən-birə, tərs kimi məni də qoymadılar ki, atamın üzünə baxım son kərə. Bəxtimiz şaxtaya, ayaza düşdü. Tərs kimi bu ölüm payıza düşdü, tərs kimi qarşıdan qış da gəlirdi. Tərs kimi atam da üçcə gün qabaq, ətliyə vermişdi inəyimizi. Soruşduq demədi, bilmədik haçan, Səlim də veriyə qoymuşdu bizi. Tərs kimi bu dərdlər böyük dərd idi, tərs kimi qanun da biraz sərt idi. Öldü cavan atam, gör nə yaşdaydı. Hər şeyim günahı o yağışdaydı. Ya da ki, ağyalı gec tapmağımda, yox, yox, günah Göyçayın daşmağındaydı. Havanın yas tutub gülməməyində, Alı müəllimin İbn Sinadan bir kəlmə də olsun bilməməyində, Felşərin vaxtında gəlməməyində. Günah o yağışda, yağışdaydı ki, öldü cavan atam. Nə yaşdaydı ki? Körpü deyərkən biz hansısa keçilməz çayların üzərindəki körpüləri təsəvvür eləyirik. Körpü deyərkən bir yerlə başqa bir yeri birləşdirən, yolu kəsələşdirən bir tikili nəzərdə tuturuq. Amma üstlərində dayandığım bu körpü Musa Yağuba aiddir. Bəlkə də dünyada yeganə körpüdür ki, bir insana aiddir. Dayandığım bu körpü elə bir körpüdür ki, Musa Yağub buradan xüsusi bir yerə gedib çıxa bilmir. Buradan öz evinə qayıda bilər və dağdağan ağacına çata bilər. Musa Yağub bu körpünü təbiətlə öz arasındakı yolu kəsələşdirmək üçün, öz evindən dağdağan ağacına çatmaq üçün istifadə edir. Musa Yağub bir ağaca qovuşmaq üçün bir körpü salacaq qədər böyük ürəyə malik bir insandır. Qabil Musa Yağub haqqında yazır ki, Musa Yağub Azərbaycan şeirinin Səttar Bəhluzadəsidir. Necə ki, Səttar Bəhluzadə Azərbaycan təbiətinin gözəlliklərini öz qeyri-adi təfəkkürü ilə insanlara çatdıra bilib, eləcə də Musa Yağub Azərbaycan təbiətini və öz təsəvvüründəki təbiəti ayrıca bir varlıq kimi insanların yaddaşına hopdura bilib. Musa Yağub haqqındakı digər bir sərras fikir Bəxtiyar Vahabzadəyə aiddir. Bəxtiyar Vahabzadə hələ Musa Yağubun gənclik illərindən şeirlərini oxuyarkən çox dürüst bir qiymət vermişdi. Yazmışdı ki, Musa Yağubun böyüklüyü onun aydınlığındadır. O, abstrakt fikirlərdən, dırnaqarası qeyri-adi fikirlərdən istifadə eləmir. Və Musa Yağub o aydınlığını bütün poetik ömrü boyu qoruya bildi. Şair üçün qiymətli olan nəsnələrdən biri də onun öz ömrü ilə bərabər şeirlərinin də yaşa dolması məsələsidir. Elə şairlər var ki, onlar yazırlar, amma baxırsan ki, onların üslubunda heç bir yenilik yoxdur, dəyişiklik yoxdur. Onlar sevgi haqqında 30 il əvvəl necə yazırdılarsa, 30 il sonra da eyni yazırlar. Musa Yağub Azərbaycan ədəbiyyatının o şairlərindən ki, onun şeirləri yaşı ilə bərabər yaşa doldular. İnsan həmişə təbirliyə can atır. Şəhərin qarmaqarışıqlığından, megapolisin insanlarda yaratdığı ruhi gərginlikdən sonra insanlar təbiətin qoynuna özlərini atanda çox böyük dinclik tapırlar. Eyni zamanda Musa Yağubun da şeirlərində bunu hiss etmək olur. Biz bəzən saxta şeirlərdən yorulanda, ayrı-ayrı qurama əsərlərdən yorulanda, necə ki təbiətdə dinclik tapırıq, eləcə də Musa Yağubun təbii poeziyasında dinclik tapırıq. Yayda sonbahardan gülümü dərdi.
İndi payızı da qış tələsdirir. Birinci nəfəsim budağa yerdi. İkinci nəfəsim yarpaq əsdirir. Birinci nəfəsim, dur ocaq qala. Nə olub, od yolum bağlanıb qalıb? İkinci nəfəsim çöküb dəsmala, eynəyin gözündə buğlanıb qalıb. Sən də düş yoxuşdan, tələskən ovçum. İkinci nəfəslə dağ aşmaq olmaz. İndi nəfəsimlə isimdir ovçum. Birinci nəfəslə yarışmaq olmaz. Qara saç gizlədib örtüb yaşıma. Kaş belə qalaydı axıra kimi. Düşürtdüm aşağı süfrə daşımı, mən endim araqdan çaxıra kimi. Solan gül kolunda göy sarmaşıqlar, ikinci nəfəsdən bitib bəlkə də. Mənim də könlümdə yandı işıqlar, nəfəsim o gülə yetib bəlkə də. İskəndər quşuydum dağ dərəsində, uçub o yerlərə yetmərəm daha. Nəfəsim təngidi bağ bərəsində, qayıtdı, qayıtdı şükür Allaha. Bir çox şeirlərin tarixçəsi olur. Haqqında danışacağımız şeirin də tarixçəsi var. Şeir Payız İşığı adlanır. Deməli, avqustun axırları imiş, fəslin bitəcəyində şairin qızı Yaqut xanım, həyat yoldaşı Zöhrə xanım və Musa Yaqub həyətdəki talvarın altında oturub söhbət edirlərmiş. Sonra Zöhrə xanım adətincə yemək pişirir, şairlə qızı isə çay içə-içə şirin söhbətlərini davam etdirirlər. Həyətlərindəki çox qəribə, insana təbiətin möcüzəsi kimi görünən əzəmətli pip ağacına baxan Yaqut xanım atası ilə düşüncələrini, narahatlığını bölüşürmüş. Deyirmiş ki, dədə, o pip ağacını o qədər çox istəyirəm ki, o mənə o qədər doğmadı ki, elə bir günəşin bütün nuru onun yarpaqlarından süzülüb kökünə axır. Elə istəyirəm ki, oturum o pipin altında və o yarpaqlardan süzülüb axan nur gəlib mənim qəlbimə tökülsün. Yaqut xanım danışırmış, onun həssas, təsirli söhbəti isə gələcəkdə, daha doğrusu bir ay sonra, 26-27 sentyabr 2002-ci ildə yaranacaq şeirdə özünü ahəstə-ahəstə yer edirmiş. Yanımda bir uca pip ağacım var. Hər payız başımda qızıl tacım var. O qızıl tac üstə payız işığı, bir-bir yarpaqlarla düşür aşağı. Tökülür ağacın ayaqlarına, qığılcım yayılır qıraqlarına, çevrilir torpağın çıraqlarına. Tam başqa duyğudur, tamam başqa his, çılpaq bir daş üstə qızıllanan mis, mamırlı daşlarda istisi qalmaz. Düşüb arx suyuna, üşüyüb biraz, uzanır arx boyu qızıl qurşağı, o payız işığı, payız işığı. Nədənsə söhbət getdikcə uzanırmış, adi gündəlik danışıqlardan deyilmiş bu dəfəki söhbət. Nəsə daha hüzünlü, daha təsirliymiş və danışıldıqca da son dərəcədə ciddi yönə istiqamətlənirmiş söhbət. Yaqut xanım hisslərindən keçirdiyi daxili narahatlığından elə cürətlənibmiş ki, hətta böyük şairin yanında şair olmaq da könlündən keçirmiş. Dədə, bu işıq, bu payız işığı bir gün məni ya şair edəcək, ya da haqq qaşığı. Beləcə, gələcəkdə yaranacaq başqa bir misra da şairin yaddaşında əyaniləşirmiş. Tamam başqa bir histir, tam başqa duyğu. Bir yamaç belində şirin bir uyğu. Qarışıb xəzana ölə də bilir, bir təzə çiçəklə gülə də bilir. Adam şair ola, ya haqq aşığı, düşsə baxçasına payız işığı. Bir solğun gül üstə zər saçaqlanır, bir yaşıl yarpaqda tül yaraşığı, o payız işığı,
payız işığı. Yaqut xanımın könlü toxdaqlıq tapmırmış və hisslərindən, yarpaqlardan süzülən işıqdan elə təsirlənibmiş ki, elə zənn edirmiş olanları, o işıq şölələrini bu dünyada bircə o görür, o duyur. Qalan hər kəs bu mənzərənin gözəlliyindən məhrumdur. Ona görə də atasına sual verib, dədə, sən o işığı görürsənmi? Şair Musa Yaqub təəccüb bürüyüb və suala sualla cavab verib, hansı işıqdan danışırsan? Yaqut xanımın cavabı isə sonralar yazılacaq şeirə həm ad, həm də başqa bir misra bağışlayıb. Payız işığını deyirəm. Dədə, payızın axırında günəşin işığı o qədər zəif, kövrək olur ki, bu qərib işıq gəldi gedərliyini bilir deyə, belə qəribə olur. Günəşin işığı qəribləşdikcə, payızın işığına çevrilir. Qızı danışırmış və bu sözlər batırmış dədənin ürəyinə. Ay Allah, işıq da qərib olarmış, gəlib gözlərinə bulud dolarmış, duman toranlığı, çən qarışığı, qərib bir dumanın qanadlarında uçub, uçub gedir payız işığı. Cavanlıq odundan saraltı kimi, qalıb şeh otundan parıltı kimi, bəlkə də sevginin son dadı kimi, payız işığıdır mənim də üzüm. Titrəyir şeh otu, şehlənir gözüm. Bu payız işığı göynətdi məni, öz sarı zəmində söylətdi məni. Bu xatirəni mənə şairin qızı Yaqut xanım danışıb və mən bu söhbətə, əhvalata qulaq astıqca tərəflərdən hansının daha çox şair olduğunu aid eləməkdə çətinlik çəkmişəm. Onlardan biri şeiri yaşayan, digəri isə yazan tərəfiymiş. Bu söhbətin üstündən təxminən bir ay sonra Musa Yaqub Payız İşıq şeirini yazıb və bu şeirini qızına Yaqut xanıma ithaf edib. Qızının yaşantılarını onda söz, söhbət kimi alıb, ona gözəl bir şeir kimi qaytarıb. Axı poeziya həm də hissləri əbədiləşdirmək sənətidir. Beləcə, bir qadının da bəzi hissləri əbədiləşib. Musa Yaqub yazda doğulsa da, mahiyyətcə payızın övladıdır. Deyirlər, harada doğulmaq əsas məsələ deyil, əsas özünü haralı hesab etməyin, hansı ruha sahiblənməyindir. Bax, o əsas məsələ dediyim müqəddəs nəsnənin adı vətəndir. Musa Yaqubun doğma fəsli, vətən fəsli payızdır. 2 il bundan öncə yaman xəstələnmişdi. Elə bilirdim, bir də onu görməyəcəm. Çox narahat idim. Şükür ki, Allahın izni ilə nəsib oldu. Gəldim 82 yaşını onunla bir yerdə qeyd elədim. Xalq şairi adına layiq görüldüyü gün onun yanında ola bildim. Mən Musa Yaqub məqamını yaxınam. Bəlkə də o məqamı bildiyimə görə o məqam bugün gəlib məni tapdı və onun haqqında söz demək mənə də nəsib oldu. Musa Yaqub ailəmizin dədəsidir, böyüyüdür. Sözünə, özünə, şeirlərinə həmişə böyük hörmətlə yanaşmışıq. Şeirlərini əzbərləmişik. Nizamına hörmət etmişik. O nizamı da həmişə bizi izləyib. Onun belə bir misrası var. Mənim üçün Musa Yaqub elə bu 2 misra deməkdir. Əl uzadıb tərəzimə əysələr, ürəyimdə heç pozulmaz mizanım. Musa Yaqubun da dediyi kimi, əgər yer üzündə onun dediyi nizam olsaydı, bəlkə dünyamız doğrudan da gülüstan olardı. 13 ildir ondan uzaqda yaşayıram. Dilindən, özündən uzaqda. Adının dilinin keçmədiyi yerlərə öyrəşmək çox çətin oldu. Amma öyrəşdim. Avstriyaya köçəndən 1-2 il sonra onun əzbərlədiyim şeirlərini hiss eləməyə başladım. Bu çox ağrılı, həm də gözəl idi. O ağrılı, o gözəl yerdə kimliyimi Musa Yaqub adında qoruya bildim. Onun poeziyasında bir dənə də pafoslu sözə rast gəlmək olmaz. Nə ana haqqında, nə dil haqqında, nə vətən haqqında. Amma mən onun qədər dilinə, vətəninə, evinə bağlı insan görmədim. Hərdən uzaqda onun üçün darıxanda onun ayrılıq şeirini öz-özümə səsləndirirəm, mızıldanıram. Olanım oldu getdi, qalan günüm sən yaşa.
Bu dünya ayrılıqdır, ayrılıq başdan başa. Ayrılıqdır bu payız, geri dönməz o bahar. Yarpaq yarpaq könlümü göynədir ayrılıqlar. Bir durna qanadında, bir gülün həyatında, ömrün hər saatında min cürə ayrılıq var. Aman bu ayrılıqlar, olanlarım ayrılıq, olacağım intizar. O əl çıxdı əlimdən, gərək könlüm ayrıla, necə gedim bu yolu, mən ayrıla ayrıla. Qoy dərim o çiçəyi, qoy sövkənim bu daşa. Bu dünya ayrılıqdır, ayrılıq başdan başa. Dayandığımız bu həyat Musa Yaqubun böyüyüb boya başa çatdığı həyatdır və Musa Yaqub gördüyünüz bu evdə böyüyüb və yanımda dayananda Musa Yaqubun qardaşı Samədddin müəllimdir. Sizi də bir qardaş kimi təbrik edirik. Dünən bilirsiniz, cənab prezident sərəncam imzaladı. Musa Yaqub xalq şairi elan olundu. İstəyərim ki, bu sərəncam barədə fikirlərinizi bildirəsiniz. Sərəncam barədə bir qardaş kimi deyirlərim ki, məni də çox sevindirdi, çox şadam. Gözləyirdik, Allah'a müşkür ki, gec də olsa ad verildi. Xalqın şairi idi, indi oldu doğrudan da prezidentimizin fərmanı ilə xalq şairi. Çox sevindirəm mən də, heç sevincimdən heç bilmirəm, neyim. İstəyirəm Quzeydə yaz gəlib çatsın mənəcən, Kipriyimdə qar ərəsin, ağlayım. Mən doğrudan da sevincliyəm. Bu həyat, bu oba bizim bir yerdə ömür sürdüyümüz həyatdır. Deməli, böyük qardaşımdır. 10 yaş məndən böyükdür. Mən üçün atalıq eləyib, çox böyüklük eləyib. Oxuturub, vali təhsil almışam. Evləndirib, ailə qurmuşam. Həmişə ömrümün bütün yaşadığım günlərində mənə dayaq olub, dəstək olub. Adı ilə həmişə şad olmuşam. Həmişə ona qədər müsbət fikirləşmişəm. Yaradıcılıq haqqında deyə bilərəm ki, o çox əziyyətlə çəkib. Bu mənada ki, doğrudan da yaxşı şair olmaq düzdür. İstedad olmalıdır. Amma əziyyət, çalışqanlıq onu daha da çəkləndirir. Burada yaşadığımız devirdə də adətən o gecələr yazırdı. Gecə saat 4-ə qədər görürdün ki, işıq yanır. Onun deməli əsas yaradıcılıq otağı o yuxarıki eyvanda bu yəndədə otaq. O otaqda yazıb. 69-cu ildən mən müəllim təyin olundum. O da burada müəllim işləyirdi. Həm də müdür idi. Bir yerdə işləyirdik, bir yerdə yaşayırdik. Deməli, bir də görürdün, 4-5-ə yaxında hələ bunun işığı yanır. Bəzi vaxt anam rəhmətlik deyərdi, bala, az yaz, gecələr yuxusuz qalırsan. Görürdün, bəzi vaxt gözü ağramasın, yəni o gözünə nəsə sürtürdü, deyirdim, görəsən, bu nədir? Xüsusi yağ vardı, gözü xarab olmasın. Yazıb düşürdü. O məktəbə biraz məndən tez gedirdi. Çıxırdım tez yuxarki evə. Yəni onu ilk oxucularla mən olmuşam. Bu mənada ki, çıxıb görürdüm, yazıb hələ mürəkkəbi qurumamış, ruçkanı qoyub oxuyardım, şad olardım, fərəhlənərdim, amma özünü çox xoşu gəlmədi ki, hələ nasıl oxunmasın, dərc olanda qoy oxusun. Çıxıb gedərdim, gələrdik. Çox mehriban yaşamışıq. Sonra əsasən şeirləri dərc olanda, kitabı çıxanda birgə sevinmişik, birgə şad olmuşuq. O vaxt qanara verilə, qanara alırdı, ailə ilə bölüşdürürdük, nətərdən sevinirdik. Çox gözəl günlər olub. Sonra Musa məndə bir xasiyyət vardı ki, nəsə heç kimə söz deyib, heç kimi incitmək istəmir. İstəməyib.
özü demişdim, biz həyat yolunda səfərdəyiksə, asfalt yolda belə içmək olar. Deyirəm, yıxılsam, qoy qalxım özüm, yaxşıya da dözüm, pisə də dözüm. Dar gündə insana xoşsa da kömək, dostları zəhmətə salmaq nə gərək? Dost var, görüşmək üçün yaranıb əli, o əldən tutmağı bacarmaz axı, onu xəcalətə salmaq nə gərək? Qalmaq istəyirəm öz minnətimdə, salamlı stollu dostlarım haqda, qoy qalım əvvəlki təsəvvürümdə, qoy qalım əvvəlki səbəbətində. Məhz budur ki, bəlkə də heç kimdən minnət olmaq istəməyim, dostları xəcalətə yəmək istəməyimmi? Sadə mən bir müəllim olmuşam, əlində onun böyük səlahiyyətləri, imkanlar altdan olub, heç kimə söz ağız atıb, nətər deyərlər ki, yəni, müəllim, sadə müəllim olmuşam, sadə müəllim də varam. İstəsəydi, bəlkə də, nətər deyə, mən də çox böyük nətər səlahiyyət sahibi, vəzifə sahibi olardım. Sözümü bura gətirəm ki, özü də həmişə tək canına o hörməti qazanıb filan, yəni, istəmir ki, kiməsə söz desin. Deməli, ona baxmayaraq, həmişə hər yerdə onun adı sanı gələndə sevinmişəm. Yəni, həmişə müsbət fikirləşmişəm. Çox şadam ki, onun əziyyətini, onun zəhmətini, onun yaracını qiymətləndirib, prezidentimiz ona adı sanı verdi. Bayaq dediyim ki, mən də çox şadam. Ailəmiz tərəfindən, hamı səhvini öz tərəfindən də onu təbrik edirəm. Ona lazımlı olan, sağlam, uzun ömür arzu edirəm. Əvvəl budaq-budaq suda uyuyan, sonra çarxı dönüb, arxı quruyan, bir yağışa həsrət söydülər kimi eləmədiklərim, yandırar məni. Özümə verdiyim öydülər kimi. Eləmədiklərim, yandırar məni. Mən elə bilirdim o bənövşəlik, mənim üçün qalacaq tər, həmişəlik. Özü solub getdi, qıymadım üzəm. Doyunca baxmadım bənövşə gözə, yazı nəmiş, yayı tez xəzərləşən, pətəkdə qovrulu qaynaşan, şanla əlləşən, qışda balsız qalın arılar kimi. Eləmədiklərim, yandırar məni, özümə vurduğum yaralar kimi, eləmədiklərim, yandırar məni. Mən elə bilirdim, vaxt da duracaq. Elə o əvvəlki vaxt da duracaq, gedib saadətlər rastına çıxan, sevgi cığırı ilə keçmək olacaq, hər vaxt bu zəvini biçmək olacaq. Bərədə boş yerə anları sayıb, ovunu hürkidən ovçular kimi, Eləmədiklərim, yandırar məni, yaylaqda çeşməyə məhəl qoymayıb, səhrada alışan yolçular kimi. Eləmədiklərim, yandırar məni, bilmədim kim isə üzdü barımı, uçurtdu əlimdən bir şikarımı, sonraya saxladım çox qərarımı. Eləmədiklərim, yandırar məni, yox daha ömrümdə açılmaz o yaz, bir qanadım yorğun. Birisi pərvaz, elədiklərimdən yaxam qutarmaz, eləmədiklərim yandırar məni. Bu yazı masası Musa Yaquba aiddir. Bizim sevdiyimiz əsərlər, Musa Yaqubun qələmindən çıxan şeirlər məhz bu yazı masasında qələmə alınıb. Çingiz Ələkbərzadə Musa Yaqubu çox sevən dostlarından biri idi və daim Musa Yaqubun yanında olmağa çalışırdı. Onların başına qəribə bir əhvalat da gəlib. Günlərin bir günü Musa Yaqub səfərdən qayıdanda övladlarına zəng vurur, deyir ki, sizə hədiyyələr almışam. Və başlayır həmin hədiyyələri sadalamağa. Çingiz Ələkbərzadə ilə birlikdə rayonların birində məclisdə olurlar, sonra məlum olur ki, onların çamadanını oğurlayıblar. Və Musa Yaqubu evdə əli dolu gözləyən övladları bilirlər ki, atasının onlara aldığı hədiyyəni oğurlayıblar və məyusluq keçirirlər. Şeirlərə parodiya yazmaq çox çətin bir işdir.
adətən parodiyalar yazılarkən bunu şairə hörmətsizlik kimi qəbul edirlər. Amma Çingiz Ələkbərzadə Musa Yaqubun bir şeirinə parodiya yazıb, Musa Yaqub mövzusu ilə seçilən şairlərdən biridir. Elə bilirəm ki, tərəddüd mövzusunu, daxili çəkişməsini Musa Yaqub qədər dərindən yazan ikinci bir şair yoxdur. Mən indi sizə hər iki şeirdən misallar gətirəcəyəm. Həm şeirin əslindən, yəni Musa Yaqubun qələmindən çıxan şeirdən və Çingiz Ələkbərzadənin parodiyasından. Musa Yaqubun Gördüm Yol Ayrıcında şeiri var və həmin şeirdə bir misra insanların dilində bugün də zərb məsələ kimi xatırlanır. Həmin misra bundan ibarətdir ki, ilahi mən bu daşı götürüm, götürməyim. Biz bir söhbətimizdə Musa Yaqubla bəzi məsələləri danışdıq. Musa Yaqub orada xatırladı ki, bu dünyada tərəddüd bitib tükənən bir məsələ deyil. İnsan nə qədər yaşayırsa, onun tərəddüdləri də var və insan əslində heç zaman nəyin doğru, nəyin yanlış olduğunu tam dəqiqliyi ilə bilmir. Və insanın həyata, yaşadığı mühitə, öz əməllərinə bu cür nabələdliyi insanı təskinliksiz yaşamağa, narahat yaşamağa sövq edir. Musa Yaqub həmin şeirində deyir ki, gördüm yol ayrıcında bu süfahi bir daşdır. Yəqin daş atan deyib, daş yoldaşa adaşdır. Dünyanın bir ucu toy, bir ucunda savaşdır. İlahi mən bu daşı götürüm, götürmüyüm. Bir dərya sularında yüküm olacaq isə, bir səhra küləyində çəkim olacaq isə, şeytan üçün tüfəngim, cəngim olacaq isə, ilahi mən bu daşı götürüm, götürmüyüm. Bir əl yetməzliyində bəlkə mənə köməkdir, budaqda ruzum olsa, bir qarış boy deməkdir, yerim cənnət bağısa, daş nəyimə gərəkdir, ilahi mən bu daşı götürüm, götürmüyüm. Özümlə nə döyüşüm, özümlə nə vuruşum, burada köhnə izlərin, cığırı ot, yeri şum. Daha bu yoldan geri dönən yox ki soruşum, ilahi mən bu daşı götürüm, götürmüyüm. Saxlamaq da çətindir, aparmaq da azardır. Görən bir bilməcəni tali necə yozardı, eh bu necə gəl getdi, eh bu necə bazardı. İlahi mən bu daşı götürüm, götürmüyüm. Bu şeirin bir misrasını analiz eləsək, üçüncü bənddə Musa Yaqub qeyd eləyir ki, bir əl yetməzliyində bəlkə mənə köməkdir. Budaqda ruzum olsa, bir qarış boy deməkdir. Yerim cənnət bağısa, daş nəyimə gərəkdir. İlahi mən bu daşı götürüm, götürmüyüm. Yəni, ruzusu budaqda olan bir insan ayağının altına o daşı qoyub götürə bilər. Amma insan üçün bir cənnət varsa, orada insana hər şey təmənnasız veriləcək və insana orada daş lazım olmayacaq. Amma insanın faciəsi, insanın narahatlığı ondan ibarətdir ki, insan heç zaman bilmir ki, onun üçün cənnət olacaq, yoxsa cəhənnəm qurulub. Xatırlayırsınız ki, İskəndərnamədə İskəndər səfərdən qayıdanda əskərlərinə deyirlər ki, siz daşları götürün. O daşdan az götürən də peşman olacaq, çox götürən də. Əskərlər daşları götürürlər, sonra məlum olur ki, o daşlar qızıl imiş, zinət imiş. Nizami bununla göstərir ki, qızıl, zinət, dünya malı elə bir şeydir ki, ondan az götürən də, çox götürən də peşman olur. Yəni, bu dünyada peşman olmayan, məyus olmayan heç kəs yoxdur. Musa Yaqubun idraki planda səsləşmələri Nizami kimi böyük şairlərlə bir müstəvidə idi. Musa Yaqub bu şeirində tərəddüdə sözlə heykəl qoyub. İnsanın daxili götür qoyuna, insanın narahatlığına, insanın qərarsızlığına abidə ucaldıb. Musa Yaqubla söhbətimizdə mən ona hansı tərəddüdlərinin hər ədə içərisində yaşadığını qeyd elədim və Musa Yaqub dedi ki, mənim üçün çox şeylər sirr qaldı. Və Çingiz Ələkbərzadənin şeirini oxumaq istəyirəm. Musa Yaquba bir parodiya kimi bu şeiri yazıb. Gördüm yol ayrıcında nə gözəl restorandır. Yəqin yol gedən deyib, araq cana dərmandır. Özüm də vurmayıram, onlar xeyli zamandır. İlahi, bu xanəyə mən girim ya girməyim. Yarım araq şüşəsi məni yıxacaq isə, gözlərimin içinə ölüm baxacaq isə, əlim cibə girəndə canım çıxacaq isə,
İlahi bu xanəyə mən girim, ya girməyim. Araq düşandan olsa mənə xeyli köməkdir. Zakuskası çujoysa o gün bayram deməkdir. Əgər dost yanımdasa şot nəyimə gərəkdir. İlahi bu xanəyə mən girim, ya girməyim. Özümlə nə döyüşüm, özümlə nə vuruşum. Elə girrədirəm ki, başımda qalmır uşum. Apullu dost, dur görüm, səndən bir söz soruşum. İlahi, bu xanəyə mən girim, ya girməyim. Vurmamaq da çətindir, vurmaq da lap azardır. Ofsiyant bu şotları görən kimə yazardı. Nə gözəl vur getdi bu, vallah əcəb bazardır. İlahi, bu xanəyə mən girim, ya girməyim. Bu araq dənizində bədən ölü, ruh ayıq. Görən hara aparır məni bu şişə qayıq. O hansı xanədir ki, orada dayanmalıyıq. İlahi, bu xanəyə mən girim, ya girməyim. Musa Yaqubun gördüm yol ayrıcında şeirinə parodiya kimi yazılan bu şeir həm də ədəbiyyat üçün ibrət doğuran bir hadisədir. Bunu təbii ki, parodiya kimi, bir dost dərgi kimi qəbul edirik, amma eyni zamanda məsələnin ciddi bir tərəfi də var. Bəzi insanlar üçün həyatda tərəddüdləri yalnız kiçik bir şeylərdən ibarətdir. Adi məsələlər onları düşündürür və ona görə də tərəddüdləri də adidir. Məsələn, bu şişəni götürüm, içim, içməyim, kiməsə ağız açım, açmayım. İnsanın həyat qayəsi kiçik olanda onun tərəddüdləri də kiçik olur. Amma Musa Yaqub şeiri ilə bu şeiri müqayisə eləyəndə biz görürük ki, insanın həyat amalı, Allahdan, dünyadan istədikləri, böyük məsələlər olanda onun tərəddüdləri də böyük olur. Pətəyim boğulur qatı tüstüdə. Kötəyim böyüyüb özümə dəyir. Ətəyim uzanıb dizimə dəyir. Dilim boş sözümə nökərçilikdən, əllərim yorulub bekarçılıqdan. Əlim ətəyimdən uzun böyüyür. Canımda bir mələr quzum böyüyür. Yumruğum böyüyür, qoruyun məni. O nədir sallanır yarpağım üstə, sümbülüm həşəmdir torpağım üstə. Qanqalım lap buğum buğum böyüyür, bekar torpağımda özgədən gələn buyruğum böyüyür, qoruyun məni. Qulluq qul sözündən yaranıb yəqin. Qulluğum böyüyür, qoruyun məni. Cələm havadadır, tələm cığırda. İndi başqa tutha tutum böyüyür. Yoxdur quşum hində, malım naxırda. Özgə çolpalarda budum böyüyür. Belə böyüməkdən qoruyun məni. Özümü əyməkdən qoruyun məni. Əlimin abırı tumarı gedir. Ovcum böyüdükcə borcum böyüyür. Yolumun rahatı hamarı gedir. Yetim cığırlarda otum böyüyür. Hər tində bir dedi qodum böyüyür. Dilləri ağzından çıxır çoxunun. Küçələrdə lotu potum böyüyür. Torpağım daralır. Göyüm kiçilir. Böyüyür məzarım, məzaristanım. Əsəbim, qəzəbim çıxır ölçüdən, hirsim böyüdükcə, həbsim böyüyür. Böyük azadlığa nəfsim böyüyür. Zindanım böyüyür. Qoruyun məni. Şeytanım böyüyür. Qoruyun. Qəbristanlıqlar, məzarlıqlar elə bir yerdir ki, orada biz dostsuz oluruq və düşmənsiz oluruq. Həyatımızın ayrı-ayrı məqamlarında həmişə yanımızda dostlarımız olur, həmişə bizə düşmən kəsilən, xoşu gəlməyən, ayağımızın altını qazan insanlar olur.
Amma elə ki, insan bu dünyadan köçür, ondan sonra insanın həyatında dostsuz və düşmənsiz olan bir dövr başlayır. Qəbristanlıq Buynuz kəndində yerləşir və burada şair Musa Yaqubun həyat yoldaşı və valideynlər də dəfn olunub. Qəbristanlığın girəcəyində iki qeyd var və o yazılardan biri Quran-ı Kərimdə ki, məşhur fikirdir ki, ey insanlar, hər biriniz ölümü dadacaqsınız. İkinci fikir isə Mustafa İslamoğluna aid fikirdir ki, nə qədər yüksək olsa da şanın, iki daş olacaq son döş nişanın. Doğrudan insanın kim olmasından nasıl olmayaraq, onun sonuncu döş nişanları onun baş daşıdır və sinə daşıdır. 27 sentyabr sənin ad günündür. Bilmirsən, sən bizdən qabaq gəlmişsən. Doğma ocağına qonaq gəlmişsən. Tale bir möcüzə baxt verib sənə. O qədər yalvarıb yaxalmasan ki, dünyada heç kəsə verilməyəcək. O dünya sahibi vaxt verib sənə. Vallah ruhun deyil, özün olmuşsun. Məni ev eşikdən xəbər almışsan, sənsiz əhvalımı pərişan bilib, bir də tapşırmışsan məni tanrıma, dəftər qələmin tozunu silib, bizi nəzər yetirmişsən pal-paltarıma. Güzgüdə sənindir vallah bu nəfəs, bu ocaq başında sən durmuşsan sən, yəqin vaxt sahibi icazə verməz, bizi gözləyəsən, bizi görəsən. Birdən tələsmişsən, vaxtın daralıb, qapı dəstəyini sıxıb çıxmışsan. Qapı bir balaca aralı qalıb, ətrafa həsrətlə baxıb çıxmışsan. Vallah o günü də özün dərmişsən. Bir nəzərin qalıb tut ağacında. O güldən bir çiçək düşüb dəhlizə, bu gilas, bir gilas yarpağı gedir saçında, küfətin çığırı payızlandırıb. Ahın bir topacı otu yandırıb, yanır varmaqlarım, əlimdə şam var, dolub şamdan olan ovcumduq qalır. Gəl bu göynərtini dilimdən apar, bu sənə şirinlik borcumduq qalır. Bir gözə dəymədən gözdən itənim, bir gizli baxt ilə əhdə yetənim, durub iki dünya üz-üzə gəlmə, bir daha göstərib möcüzə gəlmə. Bir yol qoşağında bəlkə qoşduq, mən sizə gəlmə, sən bizə gəlmə. Musa Yaqub həyat yoldaşının vəfatından sonra ona şeirlər yazır. Və həmin şeirlər dövrü mətbuatda hər biri çap olunub və Musa Yaqubun kitablarının birində Səndən sonra adlı ayrıca bir hissədə cəm olub. Həmin şeirlərdən biri Musa Yaqubun sevən oxucular tərəfindən də dillər əzbəridir. Mən o misraları xatırlayıram. Belədir ki, tək bənövşə bitib indi yanında, mənə deyəcəyin gizli sözündür. Xırda ləçəklərdə titriyir səsin, atam da, anam da yatıb yanında, necə danışaq ki, eşidilməsin. Musa Yaqub Zöhrə xanımla əvvəl də bir eşq yaşamışdı və o xatırlayır həmin hisslərini. Göyçayda olanda Gülşən adlı bir xanımı sevmişdi Musa Yaqub, amma o sevgidən sonra uzun illər öz istədiyi insanı tapa bilməmişdi. Musa Yaqubun bir qardaşı da olub, o əsgər gedib və qayıtmayıb. Musa Yaqub həmişə onu da ağrı ilə xatırlayır. Və qeyd eləyir ki, günlərin bir günü çəpərin kənarına lazım olan kolu yığmaq üçün işləyirdim həyətdə və ağlayırdım. Qardaşım gəldi, məndən soruşdu ki, nə üçün ağlayırsan?
Mən ona heç cür izah eləyə bilmədim ki, nə üçün ağlayıram. Və deyir ki, ilk dəfə mən onda bildim ki, göz yaşı nədir, ağlamaq nədir. Çünki uşaq vaxtı insan hansısa məqamlarda ağlayanda o göz yaşının, kədərin əsl mahiyyətini bəzən anlamadan ağlayır. Başqası onu incidəndə ağlayır uşaqkən. Amma yaşa dolduqca insan kədərin, göz yaşının mahiyyətini var bağlayanda, artıq onu başqasının incitməyindən daha çox insan özü-özündən inciyəndə, özü-özünü incidəndə ağlamağa başlayır. Və Musa Yaqub ilk dəfə göz yaşının, əsl ağlamağın dadını onda görür. Zöhrə xanım Musa Yaqubun həyatında çox böyük rol oynamış bir insandır. Musa Yaqubun evi həmişə getgəlli olub, həmişə Musa Yaqubu ziyarət eləyənlər çox olub, onun evində böyük məclislər qurulub. Və təbii ki, Musa Yaqubun həyat yoldaşı Zöhrə xanım xoş xasiyyət, həlim bir insan olmasaydı, onu o məclislər o evdə qurulmazdı və yaxud o evə gəlib gedən insanlar oradan narazı qayıdardılar və bir də bu ünvana dönməzdilər. Zöhrə xanım Musa Yaquba bir təbiət dinçliyi bəxş eləmişdi. O mənada ki, necə təbiət bizdən heç nə ummadan, təbiət bizdən heç nə istəmədən bizə daim dinçlik, rahatlıq bəxş eləyir. Musa Yaqubun da təbiəti Zöhrə xanım idi. Orada dinçliyini tapırdı, rahatlığını tapırdı. Musa Yaqubun o yaradıcı hansı dərəcədəsə kaprizləri, narahatlıqları hamısı Zöhrə xanımın onun qayğısına qalmaqlarının hesabına yerbəyer olurdu. Zöhrə xanım Musa Yaqubdan gözəl şeirlər umurdu və Musa Yaqubun ona yazdığı şeirlər də var. Amma ölümündən sonra yazdığı şeirlər elə bilirəm daha təsirlidir. Onun yoxluğunu, onun varlığının mahiyyətini daha dərindən göstərə bilir. Məzar daşının üzərində də Musa Yaqubun bir şeiri var və həmin şeir belədir ki, günlərimiz necə keçdi bilmirəm, gül ömrümüz bir xalçanın çeşnəsi. İndi burada bir məzardır, bir mənəm, əlimdə də 45 ilin heç nəsi. Musa Yaqub 45 ildən sonra əllərinin boş qaldığını qeyd edirdi və o öz dərdi ilə, xanımının itkisi ilə heç cür barışa bilmirdi və bir şeirində də xatırlayır ki, mənə veriləsi təsəlli yoxdur, bu dərdin axırı əzəli yoxdur. Musa Yaqub həyat yoldaşına həsr elədiyi şeirlərdən birində deyirdi ki, bir də qulaq verək o qərib səsə, qoyub başımızı gedər gəlməzə. Daş məhbəs dilində danışaq bugün, sonuncu sözünü tuta bilmədim. Son nəfəs dilində danışaq bugün. Musa Yaqubun həyat yoldaşı ilə danışdığı bir dil var. O son nəfəs dilidir, o insanın ən axır sözüdür bir-birinə. Amma bu axır söz Musa Yaqub üçün görünür, hər yeni şeirində bir də təzələnir, bir də yenidən hansısa misraları başlamaq üçün bir vasitəyə çevrilir. Və Musa Yaqub xanımına yazdığı şeirlərdə çox maraqlı nüanslardan biri də ondan ibarətdir ki, bunlar yalnız bizim öyrəşdiyimiz, alışdığımız yoxluq şeirləri deyil sadəcə. Bu şeirlərdə dialoq var. Sanki üzünü o bir nəfərə tutur və sözünü isə hamıya deyir. Bu şeirlərdə dialoq hələ də davam edir. O öz xanımı ilə şeirlərində yenə də danışır və bu son nəfəs dili Musa Yaqubun şeirlərində böyük bir ağrı ilə öz əksini tapır. Qürub yanır üfüq boyu, cilvələnir arxın suyu. Uyu anam, gözəl uyu, layla deyim məzarına, bu qəbristan güzarına. Qəbristanın ən cavanı, isitmisənmi yuvanı? Burdan seyr et xiyabanı. Uyu ömrümün əzəli, üstündə payız xəzəli. Bu yanacan, o yanacan, çevril sağdan sol yanacan. Böyrün ağrıyır anacan, darız qaldı evin, lay lay. Denecədi kefin, lay lay. Soyuq düşür əynin yalın, bizdə qalıb istişalın. Gətirim çiyninə salım, elə uzan
rahat olsun. Gəlinlər müğayyət olsun. Çiynində doğmanın yadın, quş kimi uçdu tabutun. Mələklərə dedin tutun, ürəyin gəlmirmiş demə. Ağırlıq düşsün çiynimə. Xeyri alqış, şərə alqış. Bir yuvadır tək qaranquş. Burada çarpış, orada çarpış. Dincəl əzab keşim lay lay. Ağeyrətli kişi lay lay. Ay ev dikən tək gücülə. Ay zəmisi tək biçilən. Körpüsü tənha keçilən. Durnası yoldaşsız anam. Ay ömrü sirdaşsız anam. Gətirmək, yığmaq vaxtıdır. İndi bostan, bağ vaxtıdır. Heç bekar durmaq vaxtıdır. Qalx yenə də danla bizi. Biz də bilə işimizi. Ruhum məni xəbər alsın. Gir yuxuma şirin olsun. İsinməyə yerin olsun. Anacığım, anacığım, baş daşında qalacağım. Sən əvvəldə, mən axırda. Görürsən mə məni burada. Dil deyirəm xırda xırda. Nə yumuşaqdır daşın, ana. Üstündədir başım, ana. Canalıya çöktü duman, gəlməyinə yoxdur güman. Biz gələrik sənə həyan. Ölüm lay lay, dirim lay lay. Yanındakı yerim lay lay. Şeirlər də insanlar kimidir, onların da özünün taleyi var. Musa Yaqubun məşhur bir şeiri var, Son Görüş adlanı şeir. Adətən son görüşə həsr olunan şeirlər böyük əksəriyyətində belə bir ton olur ki, gedirsən ged, mənim üçün heç nə dəyişmir. Tərəf müqabilinə bu cür münasibət zaman-zaman olub. Konkret örnəkləri də var. Musa Yaqub Son Görüş şeirində hər iki tərəfin öz sevgisindən alınaçıq çıxmasına misralar həsr eləyib. Musa Yaqub yeganə bəlkə də şairdir ki, ayrılıq şeirini bir dua kimi yazıb. O ayrılıq şeirində Tanrıya üz tutur və şeir belə başlayır ki, Tanrım bizi son görüşdə tikan sözlə ayırma, bəhanə üçün uydurulmuş yalan sözlə ayırma, bu dünyanın ilk görüşü hayıfdır. Aydındır ki, bu misralarda Musa Yaqub Allaha üz tutur. Sanki insanın taleyinə sevgini Allahın bəxş elədiyi kimi, ayrılığı da Allahın bəxş eləməsini arzulayır. Və o deyir ki, bizi bəhanə ilə uydurulmuş yalan sözlə ayırma. Çünki insanların qəlbində bir-birinə istək azalanda bəhanələr uydurmağa başlayırlar. Və həmin bəhanələr ayrılıqların əsl mahiyyətini gizlədir və beləcə tərəf müqavilləri iki bir-birini alladan insan kimi ayrılır. Musa Yaqub isə bütün bunlar olmaması üçün Allaha dua eləyir. Orada qeyd olunan misralardan biri belədir ki, bu dünyanın ilk görüşü hayıfdır. Və Musa Yaqub nəyə görə deyir ki, bu dünyanın ilk görüşü hayıfdır? Bu misraların bu şəkildə vurgulanmasının səbəbi ondan ibarətdir ki, insanlar bəzən bir nəfərə görə sevgiyə, məhəbbətə nifrət eləyirlər. Yəni, bizə başqaları tərəfindən gələn, bizə min illiklərdən keçib gələn ümumi məhəbbət anlayışına nifrət eləyirlər. Musa Yaqub bu dünyanın ilk görüşü hayıfdır deməklə qeyd eləyir ki, elə ayrılmaq lazımdır ki, məhəbbətə tərəf müqabilərində nifrət yaranmasın. Şeirin növbəti
bəndi belədir ki, biz sevgidən qanad alıb uçmuşuqsa bu adla, daha bizi gəl ayırma, sınıq, şərpə qanadla, məhəbbətin qanadları haifdir. Musa Yaqub göstərir ki, sevgiyə insan hansı hərarətlə, hansı böyük istəklə əl qoyubsa, sevgidən əlini də o şəkildə çəkməlidir. Ki, insanların bir-birinə olan hörməti, insanların bir-birinə olan diqqəti azalmasın. İnsanlar bir-birindən ayrılanda, bir-birinə nifrət eləyən iki insana çevrilməsinlər. Və o, məhəbbəti bunu qanadlı varlıq kimi, mələk kimi təsəvvür eləyir. Məhəbbətin tükənməsinin, ayrılığın əsas səbəbi ondan ibarətdir ki, insanların bir-birinə olan hisləri soymağa başlayır. Musa Yaqub şeirində deyir ki, sən gəl bizi acı dillə, bumbuz əllə, soyuq-soyuq baxışlarla ayırma, alnımızda qırışlarla ayırma, məhəbbətin şirin sözü haifdir. İnsanlar məhəbbətin şirin vaxtlarında, bir-birinə daha böyük hisslərlə bağlandığı vaxtlarda gözəl sözlər deyirlər. Amma ayrılıq məqamında başlayırlar bəzən bir-birlərini təqdir etməyə, incitməyə, qəlbini qırmağa. Sevgi insanın taleyində necə qəfil başlayırsa, o cür də qəfil sona çatmalıdır. Ki, insanların həyatı zəhərə çevrilməsin, insanlar bir-birini daim gözəl xatırlaya bilsinlər. Məhəbbət başa çatanda ayrıldığı adamları bəzən insanlar əbədi günahkar kimi xatırlayırlar. Və illər keçir, onlar da həmin hadisələri xatırlayanda, kimlərəsə danışanda, gözəl günlərdən yox, onları ayıran səbəblərdən danışırlar və səbəblərin də ən böyüyü, təbii ki, birinin qarşı tərəfi günahkar bilməsi olur. Musa Yaqub məhəbbəti günahsız bir mahiyyət kimi insanlara çatdırmaq istəyir və o qeyd eləyir ki, ürəyimə məlahət tək giribsə, taleymə bir qismət tək giribsə, daha bizi qəbahətlə ayırma, ağ taleyə çəkiləsi qara xətlə ayırma, bu sevginin xatirəsi haifdir. Musa Yaqub məhəbbətin xatirəsini məhəbbətin özündən də üstün tutur. Musa Yaqub şeirinin növbəti hissəsi belədir ki, güya təzə sevgimizi qoyub təzə cığırda, gəlib-gəlib bir dalana dirənməyək axırda, məhəbbətin yolu izi haifdir. Musa Yaqub məhəbbətə uzun bir yol kimi baxır, o yolu məhəbbət qədər müqəddəs sayır. Ona görə də şeirdə insanların məhəbbətə gedən yolunun qorunmasını arzulayır Allahdan. Son görüşə o can dərdi, mən can dərdi gəlməyim. Ayrılığı o bilməsin, elə mən də bilməyim. Buludlardan ayrılacaq bircə damcı yaş kimi, kipriyimdən ayrılası bir yanıqlı yaş kimi, yuvasından ayrılacaq bir köçəri quş kimi, ayırırsan belə ayır, söndürürsən belə söndür sevgimi. Musa Yaqub təbiətlə eyniləşdirmələri əksər şeirində aparır. Buluddan bir damcı yaşın ayrılması milyonlarla yağış damlasının içərisində heç nədir. Buluddan ayrılan bir damlanı dünyanın dəyişiminə, dünyanın gedişatına heç bir təsiri olmayacağını vurğuluyur. Göz yaşının yaranmasında da kipriyin heç bir rolu yoxdur. Və nəhayət, köçəri bir quşun yuvası ilə müqayisə edir ayrılığı. Köçəri quşlar bilirsiniz ki, öz yerində qalan, daim öz yerindən köçməyən quşlardan fərqli olaraq, onlar üçün yuvasından köçmək o qədər də çətin bir proses deyil. Musa Yaqub ayrılığı daha yüngül formada yaşamasını qeyd etmək istəyir. Musa Yaqub şeiri əvvəlindən son sətrinə qədər Allaha müraciətlə yazır. Adətən şairlər öz şeirlərində sevgililərinə qovuşmaq üçün Allaha müraciət eləyirlər. Amma Musa Yaqub ayrılığı da Allahın izni ilə olmasını istəyir. Ona görə də Musa Yaqubun şeirlərindəki o dua intonasiyası, dua səslənişi həmişə qiymətli olaraq qalacaq. Nə əvvələm, nə indiyəm, həştadımın içindiyəm. Axırıncı keçiddiyəm, bu keçidi keçim gedim. O bulaqdan çox içmişəm, bu bulaqdan içim gedim.
bir sot biçim yerim kaldı. O sotu da biçim yerim. Yarpağa yarpağa tökülmüşem, sarmaşığa bükülmüşem. Kerpiş kerpiş sökülmüşem. Pencereden baxam gedim, o kapıdan girmişim, bu kapıdan çıkım gedim. Zaman özü qeylü qaldı, kimler getdi, kimler qaldı, dünya evi darısı qaldı. O elə mən də çıkım gedim, o elə mən də durum gedim. Sevabımı, günahımı, koltuğuma vurup gedim. Şirince bir hara idi, kende gitmek her ya idi, dünyamız bir derya idi, gah batırı, gah çıkardı. Eğri çayın düz aharı, değirmandı yokum, gidim. Boğazından girmiş idim, unluğundan çıkıp gidim. Ağnağazdan artık kalan, urvan da yokum. Gedən qalsın, gələn qalsın, gedən qalsın. Nişan qalsın, bədən qalsın. Məzarım qoy vətən qalsın. Torpağımı qucum gedim, bir də dönüm, bir də baxım. Bir ruh olub, uçum gedim.